شافرا سامير يلا على الأمي يسأل كيف حالك دخش أنا بروزو من هاي قلنا داخلنا من سولان كراج من غير من لا غير ما سنك عشان بعض زهاز ودنيا دا شيء شيء مش نعرف عشان بعض زهاز عشان ليش وقت تروح ما تعين ما تيجي شكل ما تيجي هم شاف نزوم يانغو حصلان يانغو أشاهد هذا جاي يسمى من كم شيء أول. Bugün karar kazan, bugün başın azan. Senin uğrunda canını feda edildiğin vatan, bahar azan. Seni hatırlar efendimle kırmızı düşünmezsin. Sen bak görünem uğruna da büyüşerek, hayatın bahasına, Yemenlerin kanını dökerek şey yapıyorsun. Hayatını bahas alırsın. Düşmene karşı mübarize bakmışsın. Sənin icidliyi, şücaətin nəticəsində burada hadisə şahidlərini danışır, söhbət edirlər. Olan baş vermiş hadisəni mənə farklı danışırlar. Çıxıb oradan, dağlardan, daşlardan düzənib baxırmışlar hadisəni. Sən necə qorxma açısına mübarizə apardın, sən döyüşdürdün. Gülən qaldıqdan sonra bıçağını çalaraq, bıçaqla iki dənə, üç dənə ermənini öldürməyini, hamısı şahidlər. Bütün şahidlər danışır. İnşallah dövlət Dövlətimiz tərəfindən sənin rəqəqətli, layiqli qiymətli olur. Mən hadisə şahidləri dəfələyəm. Onlar danışacaq. Onlar çəkmiş sahalaşlar, biləcəklər ki, düşmədir. Hansı gitlik olsun, hansı mübarizlik görsən, necə qeyrətlə, ömürlü həyatının, həyatının bahasını, qanını alaraq, laçınların qanını alaraq, şəhid. Sən, beləqədir, qanını üçün həyatda haqlar, cənnətlər, Bu şapı sensin. Bugün babaların sana. Kara göle değilsin. Senin umurunda illerle mübarize hatırını kara göle. Allah seni sevdi. Bir şey.